Cinayəti etiraf edən şəxs bu imiş. Biqaz News24.az istinadən əldə etdiyi fotonu təqdim edir. Yanvarın 6-da azyaşlının Dondar Quşçu kəndi ərazisində yanmış meytinin aşkar olunması ilə əlaqədar dərhal Daxili İşlər Nazirliyinin, Baş Prokurorluğun, Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertizası Mərkəzinin və Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Elmi Təcrübə və Tədris Birliyinin təcrübəli əməkdaşları Tovuz rayonuna ezam olunublar.